Bu yaxınlarda Kəlbəcərin Güləşli kəndində dağıdılmış evlərinə baş çəkmək istəyən sakinlər vaxtında xəbərdar edilməsəydi 21 nəfər həlak ola bilərdi. Müəyyən edilib ki, bu minalar 2020-ci il 10-25 noyabr müddətində Ermənilər tərəfindən basdırılıb. Biz istəyirik ki, Aşpa mina məsələlərində səssiz qalmasın. Eyni zamanda Cənab Çavuşoğluun göstərdiyi işarə bozqurt işarəsi qədim türk totemidir. Google-da axtarış etsəniz görəcəksiniz ki, hətta Barack Obama bozqurt işarəsini göstərib. Ona görə də Gösterdiyin bozkurt işarəsi ilə bağlı heç bir problem yoxdur.